Eyvah, sağ ol, ey. Maşallah. Yomel, skarasını uyum, Yomel. Əhsən çempionlar. Əmər, onu çutkin al. Abduxay, cəld ol. Asla qoy yerə, Salih. Əmər, cəld, Əmər. Abduxay, cəld işlə. Mahmet, vaxt azalır. Cəld ol, bala. Əmək, gecikmə. Əla, Salih. Hə, Əmək, üçür də onu. Birbaşa qaldır, hə. Mahmet, sən onu birbaşa qaldır. Otaq. Hə. Mahmet, cəld. Tamirlan, çempion kimi Tamirlan. Kömək elə ayaqlarını. Ay, sol Tamirlan. Az qalıb vaxtda, uşaqlar.